Çox pis. Çox pis. Dur get. Bir həftədən sonra gələrsən. Müəllim, məni sizi tapşırıblar axı. Hə. Səni mənə heç kim tapşırmayıb. Əgər biliyin yoxdursa, heç kim sənə kömək eləyə bilməz. Bildin? Dur get. Bəs mən... Dur, dur. Siz elə bir adamın sözünü yerə salırsınız ki, o sizə növbədən kənar mənzil verdirib, maşın verdirib. Ələmdar müəllimi deyirsən? Qohumsuz? Bəli, dayımdır. Dayımdır? Hə, Ələmdar müəllim mənim dayımdır. Dünən atamla bizdən nərdə oynayırdılar. Hə? Dünən atanla nərdə oynayırdı? Bəli. Nətər?